Salam Eşmar. Siz Qaddafin devrilməsinə necə baxırsınız? Mən bu sualı Twitterdə cavab verdim. Salam qardaş. Siz niyə belə kədərlisiniz? Mən sizə Twitterə cavab verəcəm. Salam qardaş. Siz burada nəyə istəyirsiniz? Mən buna Twitterdə cavab verəcəm. Qardaş, siz kim belə tweet qarşısına qoyur? Valla qardaş, telefon olsaydı sizə Twitterdə cavab verərdim. Qardaş, bağışlayın, sən də özü blogger hesablısan. Əbbəsdirin, dedim buna Twitterdə cavab verəcəm də. Salam qardaş. Siz Wikileaks'in son məlumatlarını oxumusunuz? Mən sizə Twitterdə cavab verəcəm. Qardaş, sən niyə burada mütiyyə atsan belə? Mən buna Twitterdə cavab verəcəm. Qaqa, sən bu məhlədə nə axtarsan belə? Bu suala Twitterdə cavab verəcəm. Qaqa, siz burada niyə təksiniz? Çimim çıxan, mən buna Twitterdə cavab verəcəm. Salam Eləkəm. Siz klon sənətlə necə baxsınız? Mən buna Twitterə cavab verəcəm. Al-Arabiya, Liviya, al-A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 l-
Qardaşlarım, bu saqqalı görə sizi qınayan var? Nə? Mən bunu... Saqqalı, mən bunu Twitterə cavab verirəm. Və sən mənə follow eləmişsə, sən follow eləmə, mən sən follow back eləyərəm. Mən çünki Twitterdə cavab vermək istəyirəm.